Hələ 1961-ci ildə imzalanan diplomatik əlaqələr haqqında Viyana Konvensiyasına əsasən konsulluq münasibətlərinin qurulması qarşılıqlı razılıq əsasında həyata keçirilir və diplomatların yerləşdirdikləri səfirlik və konsulluq binaları toxunulmazdır. Xüsusilə konvensiyaya görə diplomatik nümayəndəliklərin rəhbərlərinin razılığı olmadan həmin binalara kənar şəxslər daxil ola bilməzlər. Müstəqillik əldə edildikdən sonra bu konvensiyaya qoşulan Azərbaycan hər zaman xarici dövlətlərin nümayəndəliklərinin təhlükəsizliyinə diqqətlə yanaşıb. Bu baxımdan bir neçə gün əvvəl Londondakı diplomatik nümayəndəliyimizin məruz qaldığı vandalizm aktı bir çox suallar doğurur. Baş vermiş hadisəni Azərbaycanın əksər dövlətlərlə olan yaxın münasibətlərinə xələl gətirmə cəhdləri kimi qiymətləndirmək olar. Enerji və yük daşımalarda dünyanın xəritəsinin yeni cızılması, iqtisadi xəritədən söhbət gedir. Bu kontekstdə bu qədər qlobal layihələrdə Azərbaycanın vacib tərəfdaşı olan və Avropada birinci dostu olan Böyük Britaniyanın mərkəzində bu barbar aktının həyata keçirilməsi əslində simvolik bir mesajdır ki, bu proseslərdən narazı olanlar, bundan öncəki konfiqurasiyalarda öz mövqelərini itirməsindən narahat olanlar bu aktları həyata keçiriblər. Səfirliyə hücum bu hadisəyə beynəlxalq müstəvidə reaksiyaların artmasını şərtləndirir. Ona görə ki, istənilən dövlətin diplomatik nümayəndəliyinə edilən hər hansı bir hücum o dövlətin suverenliyinə hücum kimi dəyərləndirilir. Həmin hadisələrlə bağlı Azərbaycana dəstəyini ifadə edən dövlətlər də kifayət qədərdir. Çox sevindirici bir haldır ki, bizi dərhal bizim müttəfiqlərimiz, bizim bizə yaxın dövlətlərimiz dəstəklədi və ilk növbədə Türkiyənin Xarici İşlər Naziri Zəngurov öz mövqeyini bildirərək dedi ki, biz həmişə Azərbaycanın yanındayıq. Qazaxıstan, Qırğızıstan, digər dövlətlər, Türk dövlətləri təşkilatı üzvləri. Bu təsadüfi deyil. Digər dövlətlərə qarşı daim siyasi mədəniyyət nümayiş etdirən Azərbaycan adekvat münasibətə layiqdir. Xüsusilə multikulturalizmi dövlət siyasəti elan edən ölkəmizi gözdən salmaq, onu radikal dini, etnik qarşıdurmalar məkanı kimi təqdim etmək absurd və mümkünsüzdür. Dünyanın hər hansı bir nöqtəsində Azərbaycana qarşı təxribatlar törətməkdə maraqlı olan qüvvələr isə əvvəllər olduğu kimi bundan sonra da bu məqsədlərinə nail ola bilməyəcəklər. Rüstəm Mikayılzadə, Vüqar Həsənov, Fəzal Kəmalov, Rauf Məmmədov, ASTV Xəbər.